Sağlamlığını qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə hansı maraqlı səhiyyə xəbərləri baş verib. Ürək transplantasiyası, beyin transplantasiyası, qol transplantasiyası eşitmişdik. Amma bu dünyada ilk dəfə sizin eşidəcəyiniz bir yenilikdir. Alimlər insandakı hüceyrələri dəyişməklə insulin ifraz eləməyən hüceyrələri yenidən bərpa eləməyi bacardı. İnanılmazdır, amma doğrudur. Birlikdə baxaq. Alimlər birinci tip diabeti tam sağaltmağın üsulunu açıqlayıb. Çin alimləri dünyada ilk dəfə xəstənin öz hüceyrələrini yenidən proqramlaşdıraraq birinci tip diabeti sağalda bilib. Bir il əvvəl allogenik kök hüceyrə transplantasiyası keçirən 25 yaşlı qadın transplantasiyadan 3 ay keçməmiş öz insulinini istehsal etməyə başlayıb. Şəkərli diabet zamanı insan bədənindəki hüceyrələr glukoza metabolizmini dayandırır. Glukoza isə insan bədənini enerji ilə təmin edir. Dünyanın bir çox endokrinoloqu bu transplantasiyanı sensasiya adlandırıb. Mütəxəssislər belə bir mürəkkəb xəstəliyin müalicəsi üçün bir illik müşahidənin yetərli olmadığını da vurğulayıb. Xatırladaq ki, birinci tip şəkərli diabet otoimmun xəstəlikdir, yəni insan orqanizmi insulin istehsal edən hüceyrələrinə hücum edir. Nəticədə iltihab baş verir və hüceyrələr ölür. Buna görə də transplantasiya edilmiş hüceyrələr də bu hücumlara məruz qala bilər. İkinci tipdə isə fərqlidir. İnsulin istehsal edən hüceyrələr hücum məruz qalmadığından köçürülmüş hüceyrələrin işləmə ehtimalı yüksək ola bilər. İncəsənət katarsis üçün lazımdır, yəni mənəvi zənginləşmək üçün, mənəvi yenilənmək və böyümək üçün. Amma incəsənət nümunəsinə baxıb ürəyin bulanırsa və hətta o dərəcədə bulanırsa ki, həkimə getməli olursan, bu artıq incəsənət deyil. Adını nə istəyirsiniz qoyun, bu incəsənət deyil. Avstriyada qadağa olunan səhnələr indi də Almaniyada nümayiş etdirilir. Operada çılpaq qadınlar, cinsi əlaqə, nəcis və hətta həqiqi qan. Təsəvvür edirsiniz, tamaşadan sonra 18 nəfər xəstəxanalıq olub. Canlı cinsi əlaqə, real qan və piercing vurma səhnələri olan operadan sonra 18 nəfər şiddətli ürək bulanmadan müalicə olunub. Florentina Holzinger'in qanlı müqəddəs əsəri Avstriya yepiskopları tərəfindən tənqid edilib, qadağan edildikdən sonra indi də Almaniyada səhnələşdirilib. Stuttgart Dövlət Operasının 18 tamaşaçısı həftə sonu canlı piercinglər, simulyasiya edilməyən cinsi əlaqə və çoxlu miqdarda süni və həqiqi qan daxil olan operaya baxdıqdan sonra şiddətli ürək bulanması səbəbindən tibbi yardım üçün xəstəxanaya müraciət edib. 38 yaşlı Holzinger sağlam düşüncə sərhədlərini pozan rəqs teatrı ilə məşhurdur. Onun qadınlardan ibarət heyəti adətən qismən və ya tamamilə çılpaq çıxış edir və əvvəlki şoularına canlı qılınc udma, döymələr, masturbasiya və həqiqi qan nəcis olan səhnələr daxildir. Bütün bunlara baxmayaraq Holzinger'in Almaniyada səhnələşdirilən tamaşasına dekabr ayına qədər biletlər satılıb və hətta bu səhnələrə yenidən baxmaq üçün təkrar bilet alanlar da kifayət qədərdir, deyə Stuttgart Dövlət Operasından bildirilir. Artıq ölüləri bastırmırlar, onların külündən almaz edib boyunlarından taxırlar. Bu da yeni dünyanın müasir qəbirsanlığıdır. Bəli, artıq ölüləri boğazlarından ziynət əşyası, üzük və yaxud da sırğa kimi istifadə edəcəklər. Söhbət Rusiyadan gedir, amma hüquqşünas danışıb bu barədə və deyib ki, əgər vəfat edənin razılığı olmasa və onun külünü almaza çevirib, brilyanta çevirib, ziynət əşyası kimi istifadə eləsəz, həm istehsal eləyən, həm də sifariş verən tərəf məsuliyyətə cəlb oluna bilər. Rəhmətə gedən doğmaların külündən almaz yaratma xidməti dəb halını alıb. Rusiyanın varlı ailələri vəfat etmiş qohumlarını brilyantlara çevirib, zinət əşyalarını taxıb fəxrlə istifadə edirlər. Bu xidmətdə mərhum qohumunun nəşi yandırıldıqdan və külü əldə etdikdən sonra almaza çevrilir. Bu proses bir aydan 6 aya qədər davam edir və yalnız bundan sonra hazır almaz zərgərlik üçün təyin edilir. Əbədi xatirə xidmətinin dəyəri təxminən 10 min manatdan başlayır. Lakin
lakin Moskvalılar bu qeyri-adi xidmətin həm sifarişçiləri, həm də istehsalçıları həbsxanalıq etmək ehtimalı var. Hüquqşünaslar küldən zinət əşyalarının yaradılması ilə bu cür manipulyasiyanın cinayət və həbslə nəticələnə biləcəyini bildirib. Lakin yalnız mərhumun yaxınları belə bir qərarın mərhumun vəsiyyəti olduğunu sübut edə bilsələr, cinayət məsuliyyətindən azad ola bilərlər deyə hüquq müdafiəçiləri bildirib. Bəs siz öz doğmalarınızın külünü boynunuzda gəzdirərdinizmi? Alimlər yeni bir tədqiqat aparıb və məlum olub ki, sən demə, malariya xəstəliyini yayan ağcaqanadlar ölkələrə təyyarə ilə gəlirlər. Birlikdə baxaq. Fransada retrospektiv təhlil aparan alimlər malariyanı yayan ağcaqanadların təyyarə ilə gətirilməsi nəticəsini açıqlayıb. Bu haqda Ego Sövbilənc jurnalında ətraflı dərc olunan məqalədə deyilir. 1970-ci illərdə Qərbi Avropada malariya aradan qaldırıldıqdan sonra qeydə alınıb. 6131 hadisənin 99%-i səyahətlə bağlı olub. Nəticələri məlum olan hallarda 124 nəfər sağalıb, 9 nəfər ölüb. Son 30 ildə tədqiqatçılar Fransada ümumilikdə 117 yerli malariya hadisəsi aşkar edib. Xəstəliklərin yarıdan çoxu Île-de-France bölgəsində qeydə alınıb. 102 nəfər xəstəxanaya yerləşdirilib, 7 nəfər ölüb. Retrospektiv tədqiqatçılar malariya riskini idarə etmək üçün Fransadakı təyyarələrin dezinfeksiyasına ciddi riayət etməyi tövsiyə edib. Onlar həmçinin həkimlərə heç bir səyahət tarixçəsi olmasa belə, səbəbi bilinməyən qızdırması olan xəstələrə yerli malariya ehtimalını nəzərə almağı məsləhət görüb. Bill Gates'in keçmiş həyat yoldaşı qadın sağlamlığı hərəkatı başlayır və ora milyonlarla dollar pul verəcək. Səbəb isə bütün dünyada fərqi yoxdur hansı ölkə, hansı dövlət, bütün dünyada olan xanımların sağlamlığına xidmət etməkdir. Qadın sağlamlığının yaxşılaşdırılması üçün fond yaradılır. Amerikalı milyarder Melinda French Gates bütün dünyada qadınların sağlamlığının yaxşılaşdırılması üçün 425 min manatlıq fond yaradır. French Gates hamiləliklə bağlı araşdırmalar, düzgün qidalanmama, psixi sağlamlıq və səhiyyə xidmətləri məsələlərinə toxunaraq qadınların sağlamlığının çox vaxt ikinci planda olduğunu qeyd edib. Qadınların sağlamlığı ailə daxili sağlamlığa, icmalara və iqtisadiyyata təsir edən əsas problem olaraq qalır deyə bildirib. Qadın Sağlamlığı Hərəkatı adlı yeni təşəbbüs vasitəsilə French Gates dünyanın istənilən yerində olan qadınların psixi və fiziki sağlamlığına, xüsusilə də ailə sağlamlığı ehtiyaclarına, əlillik, səhiyyə xidmətlərinə çıxış, reproduktiv sağlamlıq kimi məsələlərə yönəlmiş qrupları dəstəkləyəcək. Qurum açıqlamasında məbləğin 2025-ci ilin sonuna qədər ayrılacağını bildirib. Səhiyyə televiziyasında bir çox verilişlərdə həkimlər deyib ki, D vitamini qəbul edirsinizsə, bunu maqneziumla paralel etmək lazımdır. Bəs maqneziyum nədir və hansı özəl təbii bitkilərdə var, eyni zamanda onu necə qəbul etmək lazımdır, bu barədə növbəti sujetdə. Maqneziyum çatışmazlığı bu xəstəliklərə səbəb olur. Bədəndə əzələ və sinir funksiyasını dəstəkləyən, qan şəkərini tarazlaşdıran və təzyiqi tənzimləyən maqneziyum orqanizm tərəfindən istehsal olunmadığı üçün digər əlavələrlə tamamlanır. Bu əlavələri qəbul etməyənlər maqneziyumla zəngin qidalarda qəbul edir. Bir çox reaksiyada iştirak edən maqneziyum orqanizmdə bir çox proseslərdə mühüm rol oynayır. Yorğunluq, yuxusuzluq və zəiflik maqneziyum çatışmazlığının ümumi simptomlarındandır. Maqneziyum çatışmazlığı, əzələ krampları, menstruasiya əvvəli gərginliyi, menopoz əlamətləri, yorğunluq, depressiya, iştahsızlıq, ürək bulanma, qusma və anormal ürək ritmlərinə səbəb olur. Bundan əlavə infarkt, insult, diabet və ya osteoporoz kimi xəstəlik riskini artırır. Qeyd edək ki, sağlam insan gündəlik olaraq 300-350 mg maqneziyum qəbul etməlidir. Mütəxəssislər onun səviyyəsinin normada saxlanılması üçün qida əlavələrindən çox təbii qida mənbələrindən istifadə etməyi görüb. Bu, badam, balqabaq tumu, çiya toxumu, yer fındığı yağı və ya avokado kimi qidalardır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Unutmayın, bilmək hər zaman bir addım öndə olmaq deməkdir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.